Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyinin Mingəçevir şəhər şöbəsinin sədri və təşkilatının üzvləri adından Azərbaycan xalqının xanımlarını Beynəlxalq Qadınlar Günü münasibəti ilə ürəkdən təbrik edirik. Onlara can sağlığı arzulayırıq, ailə saadəti, xoşbəxtlik arzulayırıq. O cümlədən bizim veteran üzvlərimizin bütün xanımlarına, müharibədə iştirak etmiş qazilərimizin, şəhid alanlarının, qadınlarının, veteranlarımızın bütün xanımlarını səmimi qəlbdən təbrik edirik. Onlara ailə üzvü, can sağlığı, xoşbəxtlik arzulayırıq. Bizim təşkilatın hal-hazırda bir neçə veteran üzvü var ki, bunlar xanımlardır. Eyni zamanda fəxri üzvlərimiz var, xanım olanlar. Biz 8 Mart təqvim günündə həmin xanımları burada dəvət etmişik. Onların qayğılarla maraqlanmışıq, onlara təşkilatımız adından hədiyyələr təqdim etmişik, onlara can sağlığı, ailə saadəti arzulamışıq və biz onların qayğısıyla maraqlanmışıq, bütün problemlərini yaxından ilgilenirik və gələcəkdə də bu işləri yeni yetirməyimizə söz veririk. Bayramımız mübarək olsun, hörmətli xanımlar. Bizim abimiz Ayşe Hanım sizi beynəlxalq teşkilat adından təbrik edirik. Sizə ailə sağlığı, can sağlığı, Gülşən xanım sizi beynəlxalq qadınlar bayramından təbrik edirik. Gözün və teşkilat adından sizə ailə sağlığı, can sağlığı. Azerbaycan'ın benim kimi bir güzel kadınlar Ocak başında her oğul erdi. Vətən üçün can vermək hərəsi bir uca mərvi gitilər. Döyüşə gedəndə gülər igidlər. Onlardan sıyrılıb gələr igidlər. Vətən gəlir gülər igidlər. Biraz daha bir Əzizlərimizin, hər birimizin, əhatənizdə nə qədər xanımlar, hamısını təbrik edirik. Sağ ol, sağ ol. Əliyə var var, nə? Verəlim. O dedi ki, O əlavə. Verəlim, maşınla gedəcək. bunu zərbe koymuşlar, bizim adımdan. Çox sağ olun. Bir qədər sizə təşəkkür edirik, valla. Həqiqətən çox qürur duydum. Sağ olun, var olun. Elə düşünməniz belə geçərlik. Həqiqətən də sağ olun. Sizləri burada görmək xoşdur. Allah'ta ben görüşəm. Bu sesi biz de burada olanların her birisinin bizim her birimizin inşallah anamız vardır, kızımız var. Sizler de onlardan biri, sizler hiç kimse.